Azərbaycan növbəti dəfə Beynəlxalq Telekommunikasiya İttifaqının şurasına üzv seçilib. Ölkəmiz Beynəlxalq Telekommunikasiya İttifaqının şurasına 119 səslə üzv seçilərək şurada təmsil olunan 48 ölkədən biri olub. Qeyd edək ki, Şərqi Avropa və MDB regionundan yalnız Azərbaycan və Rusiya şuraya üzv seçilib. 29 oktyabrdan öz işinə başlayan səlahiyyətli konfransda Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirinin müavini Elmir Vəlizadənin başçılıq etdiyi nümayəndə heyəti iştirak edib. Eyni zamanda Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Qulzadə də konfransın əsas plenar iclasında çıxış edib və bir sıra ölkələrin sahə üzrə nazirləri ilə görüşüb. Seçkilərdə Xarici İşlər Nazirliyi xüsusi dəstək göstərib. Bu il səlahiyyətli konfrans Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində keçirilir və öz işini noyabrın 16-sına dək davam etdirəcək.